Əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizinlə evdə plan 1 dondurmasının hazırlanması qaydasını çəkib bölüşmək istəyirəm. Bunun üçün 33%-li qaymaqdan, 1 banka qatılaşdırılmış süddən və vanildən istifadə edəcəyik. Bundan əlavə, mən plitka şokoladdan da istifadə edəcəm. İlk əvvəl qaymağı əlavə edib mikserdə çalırıq. Qaymaq bir qədər köpükləndi, çaldı və çox çalmaq lazım deyil ki, yağa çevrilməsin. Ondan sonra vanxodda ehtiyatla qatılaşdırılmış südü əlavə edib yenidən çalırıq. Daha sonra vanili əlavə edirik. Gördüyünüz kimi mikserin çarxından hazırladığımız qarışıq qopmur, deməli ki, hazırdır. 100 qram plitka şokoladı su hamamında əritdim, dondurmanın üzərinə əlavə edirəm. Qabın qapağını qoyuruq, soyuducuda minimum 5-6 saat gözlədirik ki, buzluqda marojuna bərkisin. Əziz izləyicilərimiz, artıq buzluqdan dondurmaları çıxartdıq. Siz də pişirib afiyətlə yiyin, çox dadlıdır. Evdə hazırlanan dondurmaya inanıram ki, heç nə çatmaz.